Hello and welcome to the France 24 interview today, brought to you from Baku, the capital of Azerbaijan. And I am in the presence of the president of Azerbaijan, İlham Əliyev. 15 oktyabrda Fransanın France 24 kanalına müsahibə verən İlham Əliyev arsenalımızda olan dronlar və Ermənistanın hücumları barədə suallara cavablandırıb. Təkcə Türkiyədən əldə etdiyimiz dronlar vasitəsilə biz Ermənistanın 1 milyard dollar dəyərində hərbi texnikasını məhv etmişik. Yalnız dronlar vasitəsilə. Əlbəttə bildiyiniz kimi bizim başqa mənbələrdən olan dronlarımız da var. Biz artilleriyadan istifadə edirik. Geniş çeşiddə hərbi avadanlıqdan istifadə edirik. Lakin təkcə dronlar Ermənistana 1 milyard dollar ziyan vurub. Bu onlar üçün ciddi ziyandır, deyə İlham Əliyev bildirib. Eyni zamanda son günlər işğaldan azad edilmiş yüksək strateji əhəmiyyətə malik Hadrut qəsəbəsinə ermənilər basqın cəhdlərini də toxunan Prezident İlham Əliyev onu da qeyd edib ki, onlara məsləhətim odur ki, hücumları dayandırsınlar, əks halda onların qanı daha çox axacaq. Onu da diqqətinizə çatdırırıq ki, bu hücumlar zamanı Erməni Müdafiə Nazirliyi bir gün ərzində 96 əsgərinin öldüyünü açıqlamışdı.